Yusuf Suresi. Mərhəmətli və rəhimli Allahın adı ilə. Əlif, Ləm, Ra. Bu, açıq-aydın kitabın ayələridir. Həqiqətən biz onu ərəbcə Qur'an olaraq nazil etdik ki, başa düşə biləsiniz. Biz bu Qur'anı sənə vəhy etməklə sənə ən gözəl hekayəti danışırıq. Halbuki sən bundan əvvəl xəbərsiz olanlardan idin. Bir zaman Yusuf atasına dedi, Atacan, mən yuxuda 11 ulduz, günəş və ay gördüm. Onların mənə baş əydiyini də gördüm. O dedi, oğlum, yuxunu qardaşlarına danışma, yoxsa sənə hiylə qurarlar. Həqiqətən şeytan insanın açıq-aydın düşmənidir. Beləcə Rəbbin səni seçəcək, sənə yuxuları yozmağı öyrədəcək və öz neymətini bundan əvvəl ataların İbrahimə və İshaqa tamamladığı kimi, sənə və Yaqub nəslinə də tamamlayacaqdır. Şübhəsiz ki, Rəbbin biləndir, müdrikdir. Sözsüz ki, Yusuf və onun qardaşlarının hekayətində soruşanlar üçün ibrətlər vardır. Bir vaxt onun qardaşları dedilər, biz bütöv bir dəstə olmağımıza baxmayaraq, Yusuf və onun doğma qardaşı atamıza bizdən daha sevimlidir. Aydın görünür ki, atamız aşkar bir yanlışlıq içindədir. Yusufu ya öldürün, ya da onu uzaq bir yerə aparıb atın ki, atanız ancaq sizə məhəbbət bəsləsin və bundan sonra siz əməli salihlərdən olarsınız. Onlardan biri dedi, Yusufu öldürməyin. Əgər ona qarşı hökmən nə isə etmək istəyirsinizsə, onda onu bir quyuya atın ki, kərvanlardan biri onu götürsün. Onlar dedilər, ey atamız, sənə nə olub ki, Yusufu bizə etibar etmirsən? Həqiqətən də biz ona xeyir arzulayırıq. Sabah onu bizimlə göndərsən, bir qədər əylənib oynayar. Biz onu mütləq qoruyarıq. O dedi, onu aparmağınız məni narahat edər. Həm də qorxuram ki, sizin başınız oyuna qarışıb onu nəzarətsiz qoyduqda canavar onu yesin. Onlar dedilər, biz bütöv bir dəstə olduğumuz halda canavar onu yesə, demək biz ziyana uğrayanlarıq. Qardaşları onu aparıb quyuya atmaq qərarına gəldikdə, biz ona belə vəhy etdik. Sən onlara bu əməlləri barəsində gözləmədikləri bir halda xəbər verəcəksən. Onlar axşam ağlaya-ağlaya atalarının yanına gəlib dedilər, ey atamız, biz Yusufu əşyalarımızın yanında qoyub yarışmaq üçün getmişdik. Canavar da onu yedi. Əlbəttə, biz doğru danışsaq da sən bizə inanan deyilsən. Qardaşları onun köynəyinə saxta qan ləkəsi sürtüb gətirdilər. Yaqub dedi, xeyr, sizi öz nəfsiniz bu işə vadar etmişdir. Mənə gözəl səbr gərəkdir. Söylədiklərinizin müqabilində Allahdan kömək diləmək lazımdır. Quyunun yaxınlığına bir karvan gəldi və suçularını su dalınca göndərdilər. O, su qabını quyuya saldı və şad xəbər, burada bir oğlan uşağı vardır, dedi. Karvan əhli onu satılacaq bir əşya kimi özləri ilə apardılar. Allah isə onların nə etdiklərini bilirdi. Onu dəyərsiz bir qiymətə, bir neçə dirhəmə satdılar. Yusufun qardaşları onu çox qiymətləndirmədilər. Onu alan Misirli öz arvadına, ona yaxşı bax, ola bilsin ki, bizə fayda versin və ya onu oğulluğa götürək dedi. Beləliklə, Yusufu yer üzündə yerləşdirdik və ona yuxuları yozmağı öyrətdik. Allah öz işini qələbə ilə başa çatdırandır, lakin insanların çoxu bunu bilmir. Yusuf yetkin çağına çatdıqda, biz ona mühakimə yürütmək bacarığı və elm verdik. Biz yaxşı iş görənləri belə mükafatlandırırıq. Evində qaldığı qadın onu yoldan çıxartmaq istədi və qapıları bağlayıb, yanıma gəl dedi. O isə, Allah uzaq eləsin. Axı sənin ərin mənim ağamdır, mənə yaxşı baxmışdır. Şübhəsiz ki, zalimlar nicat tapmazlar, dedi. Qadın ona meyl etmişdi. Əgər Yusuf Rəbbinin dəlilini görməsəydi, o da ona meyl edərdi. Beləcə, biz pisliyi və çirkin əməli ondan uzaqlaşdırdıq. Həqiqətən, o, bizim seçilmiş qullarımızdandır. Onlar bir-birini qabaqlamaq məqsədi ilə qapıya tərəf yüyürdülər və qadın onun köynəyini arxadan cırdı. İkisi də qapının yanında qadının əri ilə rastlaşdı. Qadın dedi, sənin ailənə pislik etmək istəyənin cəzası zindana salınmaqdan və ya ağrılı-acılı bir əzaba düçar edilməkdən başqa nə ola bilər? Yusuf dedi, o məni yoldan çıxartmaq istəyirdi. Qadının ailəsindən olan bir şahid belə şahidlik etdi. Əgər onun köynəyi öndən cırılıbsa, qadın doğru deyir. O isə yalançılardandır. Yox, əgər onun köynəyi arxadan cırılıbsa, qadın yalan deyir. O isə doğru danışanlardandır. Qadının əri onun köynəyinin arxadan cırıldığını gördükdə dedi, şübhəsiz ki, bu sizin qadın hilələrinizdəndir. Həqiqətən də sizin hiləniz böyükdür. Yusuf, sən bu işi açıb danışmaqdan vaz keç. Sən də, ey arvad, günahına görə bağışlanma dilə. Çünki sən günah işlətmisən. Şəhərdəki qadınlar dedilər, zadəgan kişinin arvadı cavan köləsini yoldan çıxartmaq istəyir. Ehtiras onu coşdurmuşdur. Biz onu aşkar bir azğınlıq içində görürük. Qadın onların hiləsindən xəbər tutduqda, qonaqlığa gəlmək üçün onlara xəbər göndərdi və onlar üçün mütəkkələr hazırladı, məclis qurdu. Onların hər birinə bir bıçaq verdi və Yusufa onların qarşısına çıx dedi. Qadınlar Yusufu gördükdə onu o qədər təriflədilər ki, unudub meyvə əvəzinə öz əllərini kəsdilər və dedilər, Allah saxlasın, bu ki bəşər deyil, bu ancaq hörmətə layiq bir mələkdir. Qadın dedi, barəsində məni qınadığınız oğlan bax budur. Mən onu yoldan çıxartmağa çalışdım. O isə imtina etdi. Əgər əmrimi yerinə yetirməsə, əlbəttə ki, zindana atılacaq və zəlillərdən olacaqdır. Yusuf dedi, ey Rəbbim, mənim üçün zindan bunların məni sövq etdikləri işi görməkdən daha xoşdur. Əgər bu qadınların hiləsini məndən uzaq etməsən, mən onlara meyl edər və cahillərdən olaram. Rəbbi onun duasını qəbul etdi və onların hiləsini ondan uzaq etdi. Həqiqətən o eşidəndir, biləndir. Bu qədər dəlilləri gördükdən sonra yenə də onu bir müddət zindana salmaq qərarına gəldilər. Onunla birlikdə iki gənc də zindana salındı. Onlardan biri dedi, mən yuxuda gördüm ki, üzümdən şərab sıxıram. Digəri isə belə dedi, mən gördüm ki, başımın üstündə çörək aparıram, quşlar da ondan dimdikləyib yeyir. Bunun yozumunu bizə bildir. Həqiqətən, biz səni yaxşı adam hesab eləyirik. O dedi, sizə veriləcək yemək gəlməmişdən əvvəl mən bunun yozumunu sizə bildirərəm. Bu, Rəbbimin mənə öyrətdiklərindəndir. Mən Allaha iman gətirməyən, özləri də axirəti inkar edən adamların dinindən uzaqlaşmışam. Mən atalarım İbrahim, İshaq və Yaqubun dininə tabi oldum. Hər hansı bir şeyi Allaha şərik qoşmaq bizə yaraşmaz. Bu, Allahın bizə və bütün insanlara olan lütfüdür. Lakin insanların çoxu şükr etmir. Ey mənim zindan yoldaşlarım! Ayrı-ayrı tanrılar yaxşıdır, yoxsa tək olan, hər şeyə qalib gələn Allah, ondan başqa ibadət etdikləriniz sizin və atalarınızın adlandırdığınız adlardan başqa bir şey deyildir. Allah onlara dair heç bir dəlil nazil etməmişdir. Hökm yalnız Allahındır. O əmr etmişdir ki, yalnız ona ibadət edəsiniz. Doğru din budur. Lakin insanların çoxu bunu bilmir. Ey mənim zindan yoldaşlarım! Sizdən biriniz öz ağasına şərab süzəcək, digəriniz isə çarmıxa çəkiləcək və quşlar onun başını dimdikləyib yeyəcəklər. Haqqında soruşduğunuz işə qabaqcadan qərar verilmişdir. Yusuf onlardan qurtulacağını yəqin etdiyi kimsəyə dedi, ağanın yanında məni yada sal. Lakin şeytan ona Yusufu ağasının yadına salmağı unutturdu və o zindanda bir neçə ildə qaldı. Padişah dedi, mən yuxuda 7 arıq inəyin 7 kök inəyi yediyini, həmçinin 7 yaşıl sümbül və bir o qədər də qurusunu gördüm. Ey zadəganlar, əgər yuxu yoza bilirsinizsə, yuxumun yozumunu mənə bildirin. Onlar dedilər, bunlar qarmaqarışıq yuxulardır. Biz belə yuxuların yozumunu bilmirik. 2 nəfərdən qurtulmuş olanı uzun müddətdən sonra xatırlayaraq dedi, mən sizə onun yozumunu bildirərəm. Bircə məni Yusufun yanına göndərin. O zindana gəlib dedi, ey Yusuf, ey düz danışan kişi, 7 arıq inəyin, 7 kök inəyi yediyi, həmçinin 7 yaşıl sümbül və bir o qədər də quru sümbüllər barədə bizə xəbər ver. Ola bilsin ki, mən o adamların yanına qayıdım, bəlkə onlar da bilsinlər. Yusuf dedi, 7 il bacardığınız qədər əkin, biçdiyinizi isə yiyəcəyiniz az bir miqdar istisna olmaqla sümbüldə saxlayın. Sonra bunun ardınca toxumluq saxlayacağınız az bir miqdar istisna olmaqla əvvəlcədən həmin illər üçün tədarik gördüyünüzü yiyəcək, 7 ağır il quraqlıq illəri gələcək. Bunun ardınca da elə bir il gələcək ki, onda insanlara bol yağış veriləcək və onlar çoxlu meyvə şirəsi sıxacaqlar. Padişah dedi, onu yanıma gətirin. Elçi onun yanına gəldikdə Yusuf dedi, ağanın yanına qayıt və soruş gör ki, əllərini kəsən qadınların məqsədi nə idi? Şübhəsiz ki, Rəbbim onların hiləsini bilir. Padişah qadınlara dedi, Yusufu yoldan çıxartmaqla nə məqsəd güdürdünüz? Onlar dedilər, Allah uzaq eləsin, biz onun haqqında pis bir şey bilmirik. Zadəgan kişinin isə arvadı dedi, İndi haqq bəlli oldu. Onu mən yoldan çıxartmaq istəyirdim. Həqiqətən də o, doğru danışanlardandır. Bu etiraf ona görədir ki, ərim yanımda olmadıqda ona xəyanət etmədiyimi və Allahın xainlərin hilələrinə yol vermədiyini bilsin. Mən özümə bəraət qazandırmıram. Çünki Rəbbimin rəhm etdiyi kəs istisna olmaqla nəfs adama pis işləri əmr edər. Həqiqətən Rəbbim bağışlayandır, rəhimlidir. Padişah dedi, onu yanıma gətirin. Onu özümə yaxın adam edəcəyəm. Onunla söhbət etdikdə, sən bugün yanımızda yüksək məqam sahibi, etibarlı bir adamsan, dedi. O dedi, bu yerin xəzinələrini qorumağı mənə tapşır. Çünki mən qoruyanam, bu işi bilənəm. Beləliklə, Yusufa yer üzündə hökmranlıq verdik. O, istədiyi yerdə qala bilərdi. Biz istədiyimizə mərhəmətimizi nəsib edirik və yaxşı iş görənlərin mükafatını əsirgəmirik. İman gətirənlər və müttəqi olanlar üçün əlbəttə axirət mükafatı daha xeyirlidir. Yusufun qardaşları Misrə gəlib onun yanına daxil oldular. Yusuf onları tanıdı, onlar isə onu tanımadılar. Yusuf onların ərzaq yüklərini hazırlayarkən dedi, ata bir qardaşınızı yanıma gətirin. Məyər görmürsünüzmü ki, mən ölçüyə tam riayət edirəm və mən qonaqpərvərlərin ən yaxşısıyam? Əgər onu yanıma gətirməsəniz, mənim yanımda sizin üçün bir qab belə ərzaq verilməyəcək. Özünüz də mənə yaxınlaşmayın. Onlar dedilər, ona görə atasını razı salmağa çalışarıq. Biz əlbəttə bunu edərik. O, öz xidmətçilərinə dedi, onların taxıl əvəzinə ödədikləri mallarını da yüklərinin içinə qoyun ki, ailələrinin yanına döndükdə onu başa düşsünlər və ola bilsin ki, qayıtsınlar. Onlar atalarının yanına qayıtdıqda dedilər, ey atamız, daha bizə ərzaq verilməyəcək. Ölçüb ərzaq almaq üçün qardaşımızı bizimlə birlikdə göndər. Şübhəsiz ki, biz onu qoruyacağıq. O dedi, daha öncə qardaşını sizə etibar etdiyim kimi, heç onu sizə etibar edə bilərəmmi? Allah daha yaxşı qoruyur. O, rəhimlilərin ən rəhimlisidir. Onlar yüklərini açdıqda, verdikləri mallarının da özlərinə qaytarıldığını görüb dedilər, ey atamız, bizə daha nə lazımdır ki? Budur, sərmayəmiz özümüzə qaytarılıb, biz ailəmizi ərzaqla təmin edər, qardaşımızı qoruyar və bir dəvə yükü artıq ərzaq alarıq. Bu isə satın aldığımızın az bir miqdarıdır. O dedi, əhatə olunub çarəsiz qalmanız istisna olmaqla, onu yanıma gətirəcəyinizə dair Allaha and içməyincə onu sizinlə göndərməyəcəyəm. Onlar and içdikdə Yaqub dedi, Allah söylədiklərimizə vəkildir. O dedi, ey oğullarım, şəhərə bir qapıdan girməyin, ayrı-ayrı qapılardan girin. Allahın iradəsinə qarşı isə heç bir şeylə sizə fayda verə bilmərəm. Hökm yalnız Allahındır. Mən ancaq ona təvəkkül edirəm. Qoy təvəkkül edənlər də ancaq ona təvəkkül etsinlər. Atalarının onlara əmr etdiyi yerlərdən daxil olmalarının Allahın yanında onlar üçün heç bir faydası olmadı. Lakin bu, Yaqubun nəfsindəki bir istək idi ki, onu da yerinə yetirdi. Həqiqətən də o, elm sahibi idi. Çünki onu biz öyrətmişdik. Lakin insanların çoxu bunu bilmir. Onlar Yusufun yanına daxil olduqda, o qardaşını bərk-bərk qucaqlayıb dedi, həqiqətən mən sənin qardaşınam. Onların tutduqları işlərə görə kədərlənmə. Yusuf onları azuqə ilə təmin edərkən, qardaşının yükünün içinə bir piyalə qoydu. Sonra bir carçı qışqırıb dedi, ey karvan əhli, siz oğrusunuz. Qardaşlar onlara tərəf dönüb, nə itirmisiniz, dedilər. Onlar dedilər, padşahın piyaləsini itirmişik, onu gətirənə bir dəvə yükü ərzaq veriləcək. Carçı, mən buna zaminəm, dedi. Onlar dedilər, Allaha and olsun, siz bilirsiniz ki, biz bu yerlərə fitnə fəsad törətmək üçün gəlməmişik və biz oğru da deyilik. Onlar dedilər, əgər yalancısınızsa, onda onun cəzası nədir? Qardaşlar dedilər, onun cəzası itmiş piyalə yükündə tapılan kimsənin özünün kölə edilərək cəzalandırılmasıdır. Biz zalimları belə cəzalandırırıq. O, qardaşının yükündən əvvəl onların yüklərini axtarmağa başladı. Sonra da piyaləni qardaşının yükündən çıxartdı. Biz Yusufa belə bir tədbir öyrətdik. Allahın istəyi olmasaydı, padşahın qanunlarına görə o, qardaşını tutub öz yanında saxlaya bilməzdi. Biz istədiyimiz kəsi dərəcə-dərəcə yüksəldirik. Hər bilik sahibindən də üstün bir bilən vardır. Onlar dedilər, əgər o oğurlayıbsa, daha öncə onun qardaşı da oğurluq etmişdi. Yusuf bunu öz içində gizlədib, onlara açıb söyləmədi və öz-özünə, siz daha pis mövqeydəsiniz. Allah sizin nə dediyinizi çox yaxşı bilir, dedi. Onlar dedilər, ey hökmdar, onun çox qoca atası var, onun yerinə bizim birimizi götür. Həqiqətən biz səni yaxşı adam hesab edirik. O dedi, Allah eləməsin ki, yanında malımızı tapdığımız kəsdən başqasını tutub saxlayaq. Onda biz zalimlardan olarıq. Ondan ümidlərini kəsdikdə, məsləhətləşmək üçün bir kənara çəkildilər. Onların böyüyü dedi, atanızın sizə Allaha and içdirməsi, bundan əvvəl də Yusufa qarşı haqsızlıq etdiyiniz yadınızdadırmı? Atam mənə izin verməyincə və ya mənə aid Allah hökm verməyincə, mən bu yerdən ayrılmayacağam. O, hökm verənlərin ən yaxşısıdır. Atanızın yanına qaydın və deyin, ey atamız, oğlun oğurluq etdi. Biz ancaq bildiyimiz şeyə şahidlik etdik. Biz qeybi bilənlər deyilik. Olduğumuz kənddən və birlikdə gəldiyimiz karvandan soruş. Biz həqiqətən də doğru danışırıq. Yaqub dedi, xeyr, sizin nəfsiniz sizi bu işə sövq etdi, mənə isə yaxşı səbir gərəkdir. Ola bilsin ki, Allah onların hamısını mənə qaytarsın. Həqiqətən də O, biləndir, müdrikdir. Yaqub onlardan üz döndərdi və heyf Yusufdan dedi. Kədərdən onun gözlərinə ağ gəldi. O, dərdini öz içində saxlayırdı. Onlar dedi, Allaha and olsun ki, Yusufu sən tez-tez yada salmaqla axırda ya əldən düşəcək, ya da öləcəksən. O dedi, mən dərd-qəmimi yalnız Allaha açıb söyləyirəm. Və Allahdan nazil olan vəh sayəsində sizin bilmədiklərinizdən agah oluram. Ey oğullarım! Yusuf və qardaşından xəbər tutmaq üçün yola düşün. Allahın mərhəmətindən ümidinizi üzməyin. Çünki Allahın mərhəmətindən ancaq kafir adamlar ümidlərini kəsər. Onlar Yusufun yanına girdikdə dedilər, Ey hökmdar, biz və ailəmiz fəlakətə uğramışıq. Biraz mal gətirmişik. Bizə bunların əvəzində ölçünü tam elə və bizə sədəqə ver. Şübhəsiz ki, Allah sədəqə verənləri mükafatlandırar. O dedi, sizin nadanlığınız dövründə Yusufa və qardaşına nələr etdiyiniz yadınızdadırmı? Onlar dedilər, yoxsa sən özün Yusufsan? O dedi, mən Yusufam, bu da qardaşımdır. Allah bizə mərhəmət etmişdir. Kim Allahdan qorxsa və səbr etsə, bilsin ki, Allah yaxşı iş görənlərin mükafatını puç etməz. Onlar dedilər, Allaha and olsun ki, Allah səni bizdən üstün tutmuşdur. Biz isə günahkar olmuşuq. Yusuf dedi, bugün siz qınanılmayacaqsınız. Allah sizi bağışlasın. O, rəhm edənlərin ən rəhimlisidir. Bu köynəyimi aparıb atamın üzünə atın, gözləri açılsın. Sonra da bütün ailənizlə birlikdə yanıma gəlin. Karvan Misir torpağından ayrılanda ataları dedi, mən həqiqətən də Yusufun qoxusunu hiss edirəm. Bircə məni ağılsız saymayaydınız. Onlar dedilər, Allaha and olsun ki, sən hələ də öz köhnə yanlışlığından əl çəkməmisən. Müjdəçi gəlib köynəyi onun üzünə atan kimi gözləri açıldı və o dedi, məyər sizə deməmişdimmi ki, mən Allahdan gələn vəh sayəsində sizin bilmədiklərinizi bilirəm? Onlar dedilər, ey atamız, Allahdan bizim günahlarımızın bağışlanmasını dilə. Doğrudan da biz günahkar olmuşuq. O dedi, mən Rəbbimdən sizin üçün bağışlanma diləyəcəyəm. Həqiqətən O, bağışlayandır, rəhimlidir. Onlar Yusufun yanına gəldikdə o, ata-anasını bağrına basıb dedi, əmin-amanlıqla Allahın istəyi ilə Misirə daxil olun. O, ata-anasını taxtın üstündə əyləşdirdi. Onlar hamısı onun qarşısında səcdə etdilər. O dedi, atacan, bu çoxdankı yuxumun yozumudur. Rəbbim onu gerçəkləşdirdi. O mənə lütf etdi. O məni zindandan çıxartdı və şeytan mənimlə qardaşlarımın arasına ədavət saldıqdan sonra sizi səhradan yanıma gətirdi. Şübhəsiz ki, Rəbbim istədiyinə qarşı lütfkardır. Həqiqətən O biləndir, müdrikdir. Ey Rəbbim, sən mənə hakimiyyət verdin və mənə yuxuları yozmağı öyrətdin. Ey göyləri və yeri yaradan, sən dünyada da, axirətdə də mənim himayədarımsan. Mənim canımı müsəlman kimi al və məni əməli salihlərə qovuşdur. Bunlar sənə vəhy yolu ilə bildirdiyimiz qeyb xəbərlərindəndir. Onlar hiylə quraraq işlərinə qərar verdikləri zaman sən onların yanında deyildin. Sən nə qədər çox istəsən də, insanların əksəriyyəti iman gətirən deyildir. Sən ki, bunun əvəzinə onlardan bir mükafat istəmirsən, Bu Qur'an aləmlər üçün ancaq bir öyüd nəsihətdir. Göylərdə və yerdə neçə-neçə dəlillər vardır ki, insanların çoxu onların yanından üz çevirib keçirlər. Onların çoxu ancaq şərik qoşaraq Allaha iman gətirir. Məyər onlar Allahın hər şeyi bürüyən əzabının onları qaplamayacağına və ya özləri də hiss etmədən o saatın onlara qəflətən gəlməyəcəyinə əmindilərmi? De ki, bu mənim yolumdur. Mən və mənə tabe olanlar mötəbər dəlillərə əsasən insanları Allaha tərəf çağırırıq. Allah pakdır, müqəddəsdir. Mən də müşriklərdən deyiləm. Biz səndən əvvəl də məmləkət əhlindən yalnız özlərinə vəhy etdiyimiz kişilərdən elçi göndərdik. Məyər müşriklər yer üzündə gəzib, dolaşıb, özlərindən əvvəlkilərin aqibətinin necə olduğunu görmürlər? Əlbəttə, axirət yurdu Allahdan qorxanlar üçün daha xeyirlidir. Məyər anlamırsınız? Elçilər hər dəfə ümidlərini itirdikdə və özlərinin yalançı hesab edildiklərini güman etdikdə, köməyimiz onlara gəlir və istədiyimiz kəs də nicat tapırdı. Günahkar tayfadan əzabımız əsla dəf olunmaz. Onların rəvayətlərində ağıl sahibləri üçün bir ibrət vardır. Bu Qur'an uydurulmuş bir kəlam deyildir. Ancaq özündən əvvəlkiləri təsdiqləyən və hər şeyi müfəssəl izah edəndir. İman gətirən bir cəmaat üçün hidayət və mərhəmətdir.